mal qarı saxlamanın da mənası yoxdur da. Ona görə ki, sata bilmirik, ala bilmirik. Bəzi, məsələn, alırdıq bazara, orada saxlayıb, kökəldib, satırdıq, uşaqları çörək olurdu. Şəkidə heyvandarlıqla məşğul olan təsərrüfat sahibləri ötən ilin oktyabr ayından eyni çətinliklə üzləşiblər. Biotəhlükəsizlik tələblərinə uyğunlaşdırılması üçün fəaliyyəti müvəqqəti dayandırılan heyvan satışı bazarı hələ ki açılmayıb. Ərazidə heç bir iş görülmür. Aylardır ki, bağlı qalan Şəkinin heyvan satış məntəqəsi gördüyünüz kimi heç bir dəyişiklik yoxdur. Belə kirkab, zibil içində qalıb. Təsərrüfat sahibləri malqaranı satmaq yaxud yenisini almaq üçün digər bölgələrdəki heyvan satışı bazarı axtarmalı olacaqlar. Bu isə xeyli əlavə xərc tələb edir. Doğar heyvanlarımız var, satılasıdır. Kimsə sütə heyvan istəyir, nə bilim, ətə heyvan istəyir. Bunu biz hara aparasataq? Bundan da bərpa olunar ki, bu bazar açılar, bizim vəziyyətimiz düzələr. Heyvan satışı bazarının açılması üçünsə Qida Təhlükəsizliyi Agentliyinin tələbləri nəzərə alınmalıdır. Təəssüflər olsun ki, bəzi heyvan bazarlarında hələ də təmir və rekonstruksiya işləri görülməyib. Qeyd edək ki, bazarlar Qida Təhlükəsizliyi Agentliyinin kollegiyasının 50 nömrəli qərarı ilə təsdiq edilmiş norma və qaydalara uyğun yenidən qurulmalıdır. Yenidən qurulan heyvan bazarları isə yalnız Agentliyin müvafiq komissiyasının yekun qiymətləndirilməsindən sonra fəaliyyətə başlaya bilər. Qeyd edək ki, Mişli, Beyləqan, Bərdə, Ağcabədi, Göyçay, Biləsuvar və daha bir neçə rayonda yenidən qurulan heyvan satışı bazarlarının fəaliyyətinə icazə verilib. Əli Səmədov, İbrahim Mustafayev, ASTV Xəbər.